filmdə Münir Nurəddin Səlçuq səninlə eyni yaşdadır. Onunla dost olmaq istəyirsənmi? Dostlar, mən Münir Nurəddin Səlçuqam. Türk bəstəkar və musiqi müəllimiyəm. Məni yaxından tanımaq istəyirsinizmi? 1900-cü ildə İstanbulda anadan oldum. Atam Mehmet Avni bəy, anam Fatma Hanifə xanımdır. Atam İstanbul Universiteti İlahiyyət Fakültəsində professor idi. Bundan əlavə Kadıköy Liseyində fransız dili dərsləri də deyirdi. Qanacaqlı, varlı və sənətsevər bir ailənin uşağı olaraq böyüdüm. Daha çox kiçik yaşlarda səsimin gözəlliyi ətrafındakilərin diqqətini cəlb etmişdi. İlk musiqi dərslərini həvəskar bir musiqiçi olan atamdan aldım. Əyazit İbtidai Məktəbi və Soyuq Çeşmə Hərbi Orta Məktəbini bitirdikdən sonra Kadıköy Nümunə Məktəbində təhsilimi aldım. Daha sonra Darüləlxanda davam etdim. Ailəm kənd təsərrüfatı təhsili almağımı istəyirdi. Bu səbəblə məni Macarıstana göndərdilər. Lakin mən musiqi təhsilimi tamamlamaq istəyirdim və 1917-ci ildə ölkəmə geri qayıtdım. Bu müddətdə Fənərbaxça İdman Klubunda futbol oynayırdım. Bir gün Mustafa Kemal klubumuza qonaq gəldi. Bu sayədə onunla tanış olmaq fürsəti tapdım. Macarıstandan qayıtdıqdan sonra məşhur musiqi ustalarından dərslər aldım. Bəstəkarlığa 1920-ci ildə Tevfik Fikrətin Bu Bir Təranədir adlı şeirini bəstələyərək başladım. Cümhuriyyətin elanından sonra Ankarada Prezident Musiqi Heyəti qurulmuşdu. Hərbi xidmətimi burada leytenant olaraq yerinə yetirdim. 1926-cı ilə qədər Atatürkün əhatəsində oldum. Musiqi çalışmalarıma sərbəst bir şəkildə davam etmək istəyirdim. 1926-cı ildə Atatürkdən icazə alaraq İstanbula qayıtdım. Bir səs yazma şirkətində işləməyə başladım. Bu müddətdə musiqi aləmində olduqca tanınmışdım. Daha irəli bir səviyyədə təhsil almaq istəyirdim. Bu məqsədlə 1927-ci ildə Parisə getdim. Paris Konservatoriyasında vokal və piyanino dərsləri aldım. 1928-ci ildə ölkəmə geri qayıtdım. Opera və tango kimi qərb musiqisini türk musiqisi ilə birləşdirdim. 1930-cu ildəki ilk solo konsertim böyük marağa səbəb oldu və heyranlıq yaratdı. Səs yazma işlərim davam edirdi. Bundan əlavə ölkə daxilində və xaricdə konsertlər verirdim. Bəzi musiqili teatrlar üçün də bəstələr etdim. 1938-1950-ci illər ərzində bir neçə musiqili teatrda baş aktyor olaraq iştirak etdim. 1940-cı ildən sonra bəstəkarlıq fəaliyyətlərim sürətləndi. 1942-ci ildə də İstanbul Bələdiyyəsi Konservatoriyasında xidmət etməyə başladım. Xaricdəki konsertlərim çoxaldığı üçün konservatoriyadakı vəzifəmdən çıxmaq məcburiyyətində qaldım. Lakin daha sonra dərs demək üçün yenidən dəvət edildim. Burada işlədiyim dövr konservatoriyanın ən parlaq dövrüdür. 15 gündə bir bazar səhərləri verdiyimiz konsertlər böyük marağa səbəb oldu. İstanbul Radiosundan canlı olaraq yayımlanan bu konsertlərdə dinləyicilərimizə bir çox musiqi səsləndirdik. Bəstəkarlığımda yaxın dostum Yahya Kamal bəy adlının vacib bir yeri olmuşdur. Onun şeirlərindəki İstanbul mənim bəstələrimdə yeni mənalar qazandı. Yahya Kamalın bir çox şeirini bəstələdim. Ən bilinən ikisi Əziz İstanbul və Dönülməz Axşamın Üfüqündəyik adını daşıyır. Bəstələrimi edərkən ən böyük ilham mənbəyim yaşıllıq, dəniz və günəşin batışını birlikdə görə bilmək idi. Musiqini o qədər çox sevirdim ki, həyatımda başqa bir peşə sahibi olmağı heç fikirləşmədim. Türk musiqisində ənənəvi və müasir anlayışları birləşdirməyə çalışdım. Bu sayədə dövrün ən sevilən və nümunəvi sənətkarlarından biri oldum. Bir çox tələbə yetişdirdim. Bu tələbələr arasında Türk kinosunun məşhur aktyorlarından Ayhan Işıq da var idi. Türk musiqisini yüksəldən şəxs hesab olundum. Türk musiqisinin tanınmağında və yayılmağında böyük rolum var. Əziz uşaqlar, musiqi dolu bir həyatım oldu. Musiqinin insan həyatında çox vacib bir yeri olduğunu düşündüm. Niyə siz də bir musiqi aləti əldə edib ifa etməyə başlamırsınız? Bunun çox zövqlü olduğunu görəcəksiniz. Əgər çox çalışsanız, siz də öz bəstələrinizi edə bilərsiniz.